Qobustan rayonunda ümumili lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr edilmiş tədbir keçirilib. Şəhərin mərkəzində yerləşən Heydər Əliyev parkında baş tutan tədbirdə rayon icra hakimiyyətinin başçısı, ictimai nümayəndələri, idarə müəssisə rəhbərləri və sadə vətəndaşlar iştirak ediblər. İlk olaraq ulu öndərin abidəsi ziyarət olunub, abidə önündə gül dəstələri düzülüb. Tədbir Heydər Əliyev mərkəzində davam etdirilib. Qobustan rayonu icra hakimiyyətinin başçısı Cənab Adil Məmmədov çıxış edərək bildirib ki, bu gün bütün Azərbaycan xalqı öz klaskarı, ümumili lider Heydər Əliyevin doğum gününü qeyd edir. Ulu öndərin əziz xatirəsi dərin minnətdarlıq hissi ilə anılır. Natiq vurğulayıb ki, Heydər Əliyev dərin zəkalı, lider xarizmalı, milli ideyaları, adət-ənənələrə sıx bağlılığı, zəngin idarəçilik keyfiyyəti ilə hələ imperiyanın ideoloji repressiya maşınının sərtliklə işə düşdüyü bir dövrdə 70-80-ci illərdə qoy ədalət səfər salsın şuanı dövrünün ictimai çağırışına çevirməyi bacarmışdı. Çıxış edənlər bildirib ki, böyük önlər ədalətli idarəçilik sistemini yaratmadan cəmiyyətin dövlətə etimad və inamının formalaşmasını qeyri-mümkün hesab etmiş, bunun üçün ilk növbədə məhkəmə hüquq sistemində dövrün tələbinə cavab verən mütərəqqi islahatların aparılmasına nail olmuşdu. Ardınca şəhərin mərkəzində yerləşən 2 saylı uşaq bağçası körpələr evinin açılış mərasimi keçirilib. Yeni inşa olunan bağça 2 mərtəbə olmaqla müasir standartlara cavab verir. Burada təlim-tərbiyə alacaq uşaqların əyləncə və istirahəti üçün hər bir şərait yaradılıb. İstifadəyə verilən bağçaya baxış keçirilib. Sonra ulu öndərin anadan olmasının 96-cı il dönümü ilə bağlı böyük təntənə ilə konsert proqramı təşkil olunub. Tanınmış sənətçilərin ifası ilə konsert axşam saatlarına qədər davam etdirilib. Rəşad Aydın, Lətif İskəndərov, Dünya TV.